Xosrov. Leyla, nə olub? Sən niyə belə keyfsizsən? Xosrov, sən bilmirsən ki, bu günlər bizim evlilik il dönümümüzdür? Sən bunu necə yaddan çıxarda bilərsən axı? Disk kampaniyası ilə bağlı nəsə soruşdun deyəsən, hə? Disk yox. Leyla can, əzizim, bir dənə qapını zəhmət olmazsa disk kampaniyamız var, onunla başım qarışır. Bir dənə qapını aç. Siz elə bilirsiniz ki, bir buğa bürcü altını vurub və sakit duracaq? Xeyr. Çünki mənim tətbiqim var. Bu tətbiqdə bir dəqiqənin içində sifarişimi verdim ünvanıma. Gəldi, çatdı. Mən də pis vəziyyətdə qalmadım. Həmçinin xanımım da kədərli qalmadı. Anidən sevindirmək çox rahatdır, amma onu bacarmaq lazımdır. Ona görə də bu tətbiqdən istifadə eləyin. 14 fevral onsuz da yaxındır hamımıza. Bu arada tətbiqimizdə kalendar da var. Yəni gününü, saatını seçirsən, istədiyin hədiyyə və gül buketini seçirsən, ünvana çatacaq. Birlikdə hər zaman güclü ola bilərik.